Если увижу, если увижусь. Fərqi nədədir? Если увижу, görsəm. Azərbaycan dilində tərcüməyə baxın. Bir çoxlarınızın problemi bilirsiniz nədədir? Siz hələ Azərbaycan dilində öz ana dilinizdə olan felləri tam dərk eləmirsiniz. Ona görə də düşünürsünüz ki, ay da rus dilində fellər o qədər çətindir. Xeyr, ilk öncə Azərbaycan dilində tərcüməyə fikir versəniz, rus dilində tərcümə etmək çox asandır. Bunu mənim şagirdlərim də sübut edə bilərlər. Razılaşırlar ki, həqiqətən də elədir. Deməli, если увижу, əgər görsəm, yəni kimisə görsəm, если увижу, əgər görüşsəm, onunla rastlaşsam. Məsəl üçün, eyni başlı cümlədir də. Если увижу, скажу. Görsəm, deyəcəm. Если увижусь, скажу və yaxud расскажу. Görüşsəm, danışacağım və yaxud deyəcəm. Yəni bunlara zəhmət olmasa diqqətlə fikir verin. Əzizlərim, artıq mənim metodikam sayəsində, hazır cümlələrin sayəsində siz özünüz kurssuz müəllimsiz, rus dili biliyinizi sadəcə o cümlələri öyrənərək, orada olan dialoqları öyrənərək rus dili biliyinizi sərbəst özünüz B2 səviyyəsinə kimi qaldıra bilərsiniz. Dediyim kimi, bunun üçün nə kursa getmək lazım deyil, ay nə qədər pul ödəmək lazım deyil, müəllim axtarmaq da lazım deyil. Ancaq özünüz məşğul olun, ciddi yanaşın və bir neçə aydan sonra sizə inanmayanları və yaxud qarşınıza daş qoymaq istəyənləri ki, ay çox çətindir, ay səndə alınmaz. Niyə? Çünki onda alınmayıbdır. İstəmir ki, səndə də alınsa. Elə insanları şoka salmağın bir vaxtıdır. Bunun üçün əldə edin. Yaş həddi yoxdur. Harada yaşayırsan yaşa, fərq eləmir. PDF haldadır. Əldə elə və nəticəsini özün şahidi ol. Nömrə qeyd eləmişəm.